Ağdamda işğaldan azad olunmuş ərazilərdə turizmin bərpası və inkişafı adlı elmi praktik konferans keçirilib. Toplantıda Qarabağ və Şərqi Zəngəzur bölgəsində turizm potensialı və mövcud resurslardan səmərəli istifadə üsulları, sektorun sürətli inkişafı üçün təkliflər müzakirə olunub. Xocavənddə 3, Kəlbəcərdə 5 ərazidə turizm zonası yaradılacaq. Elmi praktik konferansda bildirildi ki, Kəlbəcərdə yaradılacaq turizm zonası 3000 hektardan çox ərazini əhatə eləyəcək. Bu ərazilərdə turizm zonaları xarici mütəxəssislərin iştirakı ilə müəyyənləşdirilib. İşlərə isə layihə simet sənədləri hazırlandıqdan sonra başlanılacaq. 8 istiqamət üzrə turizmin bərpası nəzərdə tutulub. Yəni burada turizm məhsullarının yaradılması, infrastrukturun qurulması, institusional inkişaf, turizm və rekreasiya zonalarının yaradılması, eyni zamanda regionun təbliğatı kimi məsələlər öz əksini tapır. Xocavəndin Tux, Hadrut kəndləri Şuşanın Daşaltı kəndində turizm infrastrukturunun yaradılması üçün artıq inkişaf konsepsiyaları üzrə layihələndirmə işləri aparılır. Tərtər rayonunun Suqovuşan qəsəbəsində istirahət parkının açılışı, Tux, Dövlət Tarix, Memarlıq və Təbiət Qoruğunun yaradılması və Şuşaya turist səfərlərinin təşkili də diqqət mərkəzindədir. Qarabağ bölgəsində 4 hava limanının fəaliyyət göstərməsi onu əsas verirsə, ən yaxın gələcəkdə bura böyük bir turist kütləsi gələcək. Əlbəttə ki, bugünkü gündə biz şahid olduq ki, burada yol infrastrukturu demək olar ki, 90% tamamlanıb Qarabağ üzrə. Biz yüksək turistik infrastruktur, o cümlədən otel, restoranlar, konferans mərkəzləri, mədəni irsin bərpasını görürük. Bütün bunlar unikal və çox qısa zamanda həyata keçirilən prosesdir. Biz əminik ki, gələcəkdə çox sayda turist bu əraziləri ziyarət edəcək. İşğaldan azad edilmiş ərazilərin investisiya mühitinin turizm aspektləri, mövcud çağırışlar və imkanlar adlı paneldə isə bölgənin investisiya ehtiyacları, sərmayə mühiti o cümlədən investorların ərazilərə cəlb edilməsi prosesi müzakirə edildi. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmailov, Şəlalə Qaşırınova, ATV Xəbər, Ağdam.